Azərbaycanın əməkdar incəsənət xadimi bəstəkar Cavanşir Quliyev hal-hazırda İstanbulda özəl xəstəxanalardan birində əməliyyat olundu. Fevral ayının 5-də bəstəkar İstanbulda ailəsinin yanında olarkən səhhətində nasazlıq yaranmışdı və özəl xəstəxanalardan birinə müraciət olunmuşdu. Hal-hazırda əməliyyat başa çatıb, onun əməliyyatını Professor neyrocərrah Naci Koçər etdi. Hal-hazırda o müşahidə altındadır deyə bilərik və Azərbaycanda onun çox sayı tamaşaçıları, sevənləri narahat olduğu üçün biz də bu xəstəxanada onun səhhəti ilə bağlı son məlumatları öyrənməyə gəldik. Hələlik rəsmi şəkildə əməliyyatın təfərrüatları barədə məlumat verilməsə də əməliyyatın başa çatdığını deyə bilərik və bir daha qeyd edək ki, 74 yaşlı bəstəkarın müalicəsi birbaşa Heydər Əliyev fondunun nəzarəti altındadır. Yaxınları, əzizləri hal-hazırda bu xəstəxanada da müsahibə vermək istəməsələr də ümid edirlər ki, Cavanşir Quliyev yaxın günlərdə səhhəti tam normala qayıdandan sonra özü hər kəsə açıqlama verəcək. Biz isə onun əməliyyatı ilə bağlı, ümumiyyətlə səhhəti ilə bağlı son məlumatları əldə etməyə çalışacağıq. Əməliyyatın nəticələri ilə bağlı məlumatları əldə edən kimi tamaşaçılarla bölüşməyə çalışacağıq.